keçmişlə gələcəyin arasında gözləyirəm səni. Sən yoxsan. Arzularım var, varım, yoxum var. Sən yoxsan. Yox. Ətrin gəlir. Nəfəsini içinə çəkmiş divarlardan. Səsin yaşayır otağımın sükutunda mışıl-mışıl. Yatırsan. İkisi var imiş, biri yox imiş. Sən yoxsan, yox. Yer tapa bilmirəm özümə, göylə yer arasında. Sənsizlik sıxır məni. Məkanım, zamanım məlum. Həmişə bugündəyəm. Keçmişlə gələcəyin arasında. Elə gözəlsən, gözüm qamaşır çılçırağa baxdıqca. Tələsirəm vaxtım azaldıqca. Sənin də vaxtsız gələcəyini bilirəm. Sən yoxsan. Özündən əvvəl gələn adım var. Yolunu gözləyən qadın var. Mən varam, atam var. Sən yoxsan. Burnumda qoxum, əllərimdə sığalım darıxır. Bəsdi daha gəlmədiyin. Bəsimdi, hər şey bəsimdi. Keçmişlə gələcəyin arasında gözləyirəm səni. Sən yoxsan. Gələcəksən. Gələcəksən.